Bugün Latviyanın paytaxtı Riga'da Avropa Birliği'nin Şərq tərəfdaşlığı proqramının sammiti öz işinə başlayıb. Sammitdə Avropa Birliği'nə üzv dövlətlərinin dövlət başçıları və Şərq tərəfdaşlığı proqramının 6 üzvünün rəhbərləri iştirak edəcək. Sammitdən gözləntilər barədə Riga'ya zam olunmuş əməkdaşımız İlkin Kərimov xəbər verir. Avropa İttifaqı Şərq tərəfdaşlığı ölkələrinin Riga samiti artıq bugündən öz işinə başlayır. Riga şəhərində artıq yüksək təhlükəsizlik tədbirləri görülməyə başlayıb. Tərəfdaş ölkələr Azərbaycan, Gürcüstan, Moldova, Ukrayna, Belarus, Ermənistan rəhbərlikləri, təmsilçiləri artıq Latviyanın paytaxtı Riga şəhərinə gəlməyə başlayıb. Gördüyünüz kimi Riga şəhərində hava çox soyuqdur, yağışlı keçir, amma Avropa İttifaqı çalışacaq ki, bu tərəfdaş ölkələrlə münasibət istiləşdirsin və qeyd edeyim ki, asosiasiya müqaviləsi imzalanmış ölkələrlə Avropa İttifaqı arasında gələcək perspektivlər qiymətləndiriləcək, yeni müzakirələr açılacaq. Qeyd edeyim ki, mediada belə bir məlumat yayılmışdı ki, Azərbaycan Avropa İttifaqı ilə heç bir asosiasiya müqaviləsi imzalamayacaq. Bildiyiniz kimi, Azərbaycanı bu samitdə Xarici İşlər Naziri Elmar Məmmədiyarov və Prezident Administrasiyası rəhbərinin mavini Novruz Məmmədov təmsil eləyəcək. Bir məsələni də qeyd edeyim ki, Azərbaycan bütün qonşu ölkələrlə, dünya ölkələri ilə, o cümlədən beynəlxalq təşkilatlarla, Avropa təşkilatları ilə münasibətlərin istiləşməsində maraqlıdır. Ona görə də bu tədbirin Azərbaycan üçün əhəmiyyəti böyükdür. İlkin Kərimov Riqada az sonra başlayacaq 3-cü Şərq tərəfdaşlığı proqramının samitindən gözləntilər haqda xəbər verdi. Bu arada Ermənistan və Belarus Avropa Birliyinin Şərq tərəfdaşlığı samiti üçün hazırladığı birgə bəyannaməsini imzalamaqdan imtina edib. Verilən məlumatlara görə imtinaya səbəb bəyannamə layihəsinin mətnində Rusiyanın Kırımı ilhaq etməsi ifadəsi göstərilib. Hazırda Avropa Birliyi nümayəndələrinin Riga samiti ərəfəsində bəyannamənin yeni variantını hazırladıqları bildirilir. Avropa Birliği nümayəndəsinin sözlərinə görə bəyannamənin mətni ilə tanışlıqdan sonra tərəflər arasında danışıqlar gərgin keçib. Şərq tərəfdaşlığının Riga samiti bugün öz işinə başlayacaq və 2 gün ərzində davam edəcək.